biz Qarabağı 30 il ərzində söküb dağıdan, 30 il boyunca Azərbaycanın düşməni Ermənistanı dəstəkləyən və indi də Qarabağ separatistlərinə dəstək verən İrana Qarabağda niyə siyasi jest eləməliyik? Azərbaycandan yox cavabı alan rəsmi Tehran bunu bizdən zorla almağa çalışır. Bu barədə Kanal 13 müsahibəsində Qafsam sədr müavini, siyasi şərhçi Nazim Cəfərsoy bildirib. O həmçinin qeyd edib ki, işğaldan azad olunmuş sərhəd yəni ərazilərdən İran narkobiznes üçün istifadə edirdi. İndi isə bu imkandan məhrum olunub. Müəyyən mənada dövlətlərarası münasibətlərdə bəzi investisiyalar, iqtisadi proyektlər iqtisadi rasionallıqla deyil, siyasi səbəblərlə həyata keçə bilər. Sizin də çox doğru qeyd etdiyiniz kimi, İran bunu haqq edəcək bir şey deyilmir, axı onun əleyhinə iş görür. Biz Qarabağı 30 il boyunca söküb dağıdan, indi də Qarabağ separatistlərinə dəstək verən, 30 il boyunca Azərbaycanın düşməni Ermənistanı dəstəkləyən bir ölkəyə, iqtisadi olaraq boru verən bir ölkə ki, bunu biz demirik, Ermənistanın rəhbərləridir, başda Petrosyan olmaq üzrə. Biz bir ölkəyə niyə siyasi jest eləməliyik Qarabağda? İşin bu tərəfi də var. Ona görə də biz ona, bilir, İranlar əlləşirlər, rəsmi Tehran, biz ona yox deyirik. Yox deyirik və İran da bunu bizimlə zorla almağa çalışır, açıqçası deyirəm, zorla almağa çalışır. Onun üçün Ermənistana qorxma, arxan deyirəm, tək deyilsən. Qarabağdakı separatist qruplara xət göndərib o. Sonra İranı narahat edən, Qarabağdakı proseslərə narahat edən iki məqam daha bilirsiniz, dünya üzərində narko dövriyənin ən əhəmiyyətli yollarından biri, Qızıl Hilal dediyimiz bölgələrdən biri İrandan keçir. Əfqanistan, İran xətti. İran bu xətti göndərmişdi, Azərbaycan işğal etmiş bölgələr üzərindən aparırdı, narko biznes. Və İran, burada da İran dövlətinin müəyyən qüvvələri bu prosesdən xəbərdardır. Şübhəsiz o boyda böyük şeyi İran kimi otoriter rejimlərdə normaldan aparan məhzən. Burada dövlətin qurumları bundan xəbərdardır və bundan da pul qazanırlar. Bu bir, Azərbaycan işğaldan oranı azad eləyəndən sonra artıq o məsələnin qabağı bağlanıb. Və görürsünüz, Azərbaycan-İran sərhəddində, bu biri sərhəddə, tez-tez çatışmalı olur. Niyə? Çünki o yol bağlandığı üçün bu biri tərəflərdən o narko, qaçaq malçılıq filan onu keçirməyə çalışırlar. Azərbaycan orada xatırlayırsınız bizim hərbçilərdən şəhid olanlar olduğu filan. Yəni o gərginlik artdı. Bu da İranın maraqlarına toxunan bir məsələdir və dördüncü, bilirsiniz İran dünyada çox ciddi, maliyyə baxımından çox ciddi sanksiyalara məruz qalır. İran pulları yumaq üçün müxtəlif ölkələrdən istifadə edir. Bu ölkələrdən biri də bu qondarma rejimin erməni işğalı altında ola bilən Qarabağ onun banklarıydı. İndi Azərbaycan orada da kontrolü ələ aldıqca İranın oradakı imkanları da məhdudlaşır. Çünki orada, yəni bu məsələlər böyük məsələlərdir. Çünki